Paylaşmışam Telegramda Xaqocan səhifəsində. Dəhşət, şok. Şəhidin qəbrini, nə bilim üzünü, gözünü, əstəğfurullah. Nə bilim qəbirləri, ölənləri, hamını, hətta hamını söyür ha. Deyir hamımız belə-belə. Körpələri, nə bilim anaları, vətəni, dövləti söyür, xalqı söyür. Bu adam və buna da tərəf duranlar var. Mənə bir şey maraqlıdır. O şəhidlərin qanı sizə haram olsun. Bütün əziyyətlərimiz sizə haram olsun. Bir şey maraqlıdır. Ona tərəf duran hanı? Niyə bunların biri ortada yoxdur, ancaq dovşan kimi orada yazılır? Ali ürəkli deyirsiniz. Niyə biriniz yoxdur? Bir dənə yoxdur, bir yaşlı başlı. Paylaşmışam da Telegram xobuzunda. Baxın, dəhşət. Hanı ona tərəf duranlar? Yoxdur, buna bir dənə tərəf duran. Mən şokdayım da, yəni yazırsınız ora, amma ortada biriniz yoxsunuz. Fake profillərsiniz. Mənliyiniz yoxdur. Bu vətənin, dövlətin suyu da, çörəyi də sizə haram olsun.